Salam Fatimə. Salam müəllimə. Necəsən? Yaxşı. Fatimə, istəyirəm ki, mənə bu günlərim cümlə haqqında danışasan. Cümlə bitmiş bir fikir bildirir. Cümlə ən az bir sözlə də ibarət ola bilər. Cümlənin neçə növü var? Cümlənin məqsədə görə 4 növü var. Nəqli cümlə, sual cümləsi, əmr cümləsi, nida cümləsi. Nəqli cümlə bizə məlumat, xəbər çatdırır. Məsələn, qapı açıldı, zəng çalındı və s. Sual cümləsi əsas məsələn, cavab alma məqsədi ilə işlədilir. Sual əvəzlərin köməyi ilə düzəldilir. Məsələn, sən neçə yaşın var? Burdakı neçə sözü sual əvəzliyidir. Əmr cümləsi. Əmr cümləsi arzu, istə bildirən cümlələrdir. Məsələn, su pulunu ödə. Xahiş edirəm, qələmi mənə ver. Qapını bağla. Əmr cümləsinin xəbəri feilin hansı formasında olur? Əmr formasında olur. Əmr. Nida cümləsi danışanın hissini, həyəcanını, qorxusunu və ya sevincini bildirən cümlədir. Məsələn, eşq olsun Azərbaycan əsgərinə. Yaxşı, cümlə üzvləri nəyə deyilir? Neçə dənə cümlə üzvü var? 5 dənə cümlə üzvü var. Mübtəda, xəbər. Bunlar baş üzvləridir. Təyin, tamamlıq, zəfir. Bunlar ikinci dərəcəli üzvlərdir. İstəyirəm bir cümlə yazasan və onu sintaktik təhlilinə aparasan. Əvvəlcə cümləni də görüm, nə yazasan? Böyük qardaşımla məktəbə getdim. Biz xəbər tapırıq. Nə etdim? Getdim. Kim getdi? Axı, biz birlik xəbər tapılandan sonra müftədən tapmayırıq. Kim getdi? Bu, deməli, kim getdi? Mən. Deməli, bu cümlənin müftədəsi yoxdur. Sonra isə baxıraq. Kim ilə getdi? Qardaşımla. Bu da olur, tamamlıq. Çünki kim ilə, nə ilə sualı, tamamlıq sualıdır. Hara getdim məktəbə? Bu da yer zərfliyidir. Hansı qardaşımla getdim? Böyük. Bu da olur təyin. Çünki hansı, necə, nədir, hansı təyin suallarından biridir. İndi istəyirəm bir dənə də cümlə yazasam. Məsəl üçün, yaz ki, Səbinə dərslərini yaxşı oxuyur və bu cümləni təhlil edirəm. Xəbər tapırıq. Nə edir? Oxuyur. Kim oxuyur? Səbinə. Bu, müftədə olur. Necə oxuyur? Yaxşı, diqqət edirik. Yaxşı sözü burada oxumağın əlamətini bildirir. Ona görə bu fiillə bağlı olduqda isə zərfli olur. Nəyi oxuyur dərslərini? İndi Fatimə, istəyirəm ki, yaxşı sözünü elə işlədəsən ki, burada indi zərfliyi oldu. Olsun təyin. Təyin olsun. Ona görə də bu müftəda ilə bağlı olmalıdır. Yəni, ismi xəbərlə bağlı olmalıdır. İsmi xəbərlə bağlı. Bu da xeyri bir xəbərlə bağlı olub. O gözəl qızdır. Aha, gözəl qızdır. Sən burada gözəl işlətdin. Necə qızdır? Gözəl qızdır. Aha, bəs o gözəl oxuyur olsaydı orada nə olardı? Orada da yenə zərfli olardı. Zərfli olardı. Çox gözəl Fatimə. Təşəkkür edirəm sənə, sağ ol. İstəyirəm bir sualıma da cavab verəsən. Bu oxuyur fiilini müəyyənləşdir görüm hansı zamandadır, neçənci şəxsdədir, təkdədir, cəmdədir, inkardadır, təsdiqdədir. Onu da mənim üçün aydınlaşdır. Məsələn, baxırıq bura. Nə oxuyur? Kim oxuyur? O. Bu, üçüncü şəxsin təkindədir. İnkarda deyil. Üçüncü şəxsin təkindədir. Aha, həm də təsdiqdədir deməli, inkarda deyilsə. Bəs hansı zamandadır? Hansı zamandadır ki, indiki zamanda. Çox sağ ol, Fatimə, təşəkkür edirəm.